Herkese salam dostlar. YouTube Bilgi Aləm kanalına xoş gəlmisiniz. Bugünkü videomuzda sizlərə məlumatlarınızı, videolarınızı necə flashkarda aktarmaq olar onu göstərəcəm. Əlimizdə belə bir flashkart var. Gördüyünüz kimi. Bu flashkarta məlumatlarımızı necə yükləyəcəyik onu göstərəcəm. Öncəliklə videoma keçmədən əvvəl kanalıma abunə olub, videoma like atın ki, komment yazın ki, bu cür videoların davamı gəlsin. Gəlin videomuza keçək. Öncəliklə dostlar, flash kartımızı kompüterə daxil edirik. Və daxil etdikdən sonra ekranımıza drive gəlir və buna basaraq continue scan basırıq və flash kartımız gəldi. Bunu içindəkini silirik və artıq flash kartımız hazırdır. İstədiyiniz məlumatı seçərək içinə atırsınız. Gözləyək və yükləndi. Daha sonra əgər proqram atmaq istəyirsinizsə, gəlin proqram ataq. Və proqramımız da gəldi. Proqrama da daxil olmaq olur. Gəlin indi sizə necə YouTube'dan və yaxud başqa ekrandakı başqa məlumatlarınızı necə yükləmək olar, onları göstərim. Məsələn, kontrol panelini götürək, ataq içinə. Atdıqdan sonra X edirik, yəni save ehtiyac yoxdur. Flash kartımızı çıxartırıq və gözləyirik. Biraz gözlədikdən sonra bir müddət və təkrar flash kartımızı kompüterə daxil edirik. Yenə USB drive gələcək. Buna daxil olaraq gördüyünüz kimi bütün məlumatlarımız yəni kompüterin içində qalıb. Buradan replace display eləyərək ekrana atırıq və buradan sildikdə də artıq flash kartımız boşalır. Deməli dostlar, bu videomda bu qədər idi. Əgər bu cür videoların davamının gəlməsini istəyirsinizsə, kanalıma abunə olub, videoma like atmağı unutmayın. Gələn videolarda görüşərik. Sağ olun, hələlik.